Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində Prospekt yolun kənarında. Şəhərə gedən marşrutun belə deyək, 20 metrəliyində belə bir üç otaqlı, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişik. Evimizin belə bir həyəti var, maşın saxlamağa, oturub durmağa. Çox qəşəng evdir, kupçası var. Həyətdə olan evimizin mətbəxini çəkirəm. Belə bir mətbəxi var. Burada yerləşir evimizin həyətdə olan sanitar qovşağı. Evimizin həyətinə tanış olduq. Keçək evimizin içərisinə. Evimizin içərisinə daha ətraflı tanış edim. Hal-hazırda evimizin içərisinə daxil oluruq. Evə daxil olduqda burada solda yerləşir mətbəximiz. Burada yerləşir sanuzel. Bura evimizin yataq otağıdır. Tam təmirli evdir. Yeri laminatdır, divarlarına boy vurulub. Ən əsası kupçası da var. Bura evimizin qonaq otağıdır. Belə bir geniş, işıqlı qonaq otağı var. Burada isə yerləşir evimizin üçüncü otağı. Bütün otaqların pəncərəsi açıqdır, heç bir maneə kəsmir. Evimizin startı qiyməti 76 min manatdır, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.